Roza xanım saat neçə duruyor? Roza xanımı qaçır da, hər gün cross qaçır. Valla yalan deyirəm, idmançılar kimi ifaçılar da elə gecəsi gündüzü yoxdur, hava desən dur oyanma. İdmançı, ifaçı. Hə, əslində keçmiş idmançıyam. Bəli, hətta, bəli. Hətta Kobra ilə bu yaxından... Döyüşmüşük, bu yaxından Kobra ilə döyüşmüşük. Sən zarafat... Xalda keçirdim onu ama... Yox, xalda keçmirdim ama tələbəsiyəm. Nə üzrə idim prosa tələbə? Yeganə idim ansıdır ki, asıl idmanla məşğul olduğumu bilmir. Ya, Ülvəm. Mənə Kobra ilə deyirsən, onunla məşğul olma. Aa, Ülvəm, qınamam. Mən şəhsən Pərvizin tələbəsi olsun qardaşımızı. Mən də qorxuna soruşanmazdım ki, bu nə işdir məşğul olan? Mənə çox qəribədir. Pərvizin tələbəsi olsaydım, bu adam kimi gördür onun tələbəsiyəm mən. Olsaydım dedim da. Nə, kim gəlir? Eduard gəldi bura onun tələbəsidir. Müğənni gəlir onun tələbəsi olur. Həftədə 7 gün var, bu hardan çıxardı o günlərdə? Rəol deyən sənsən, Ülvü. Həsrət deyən sən tərəfəm, deyən kim? O, fitri istedaddır ki, hər kəsin tələbəsi olmaq istəyir. Tələbəsi olmaq istəmək fitri istedaddır. Öpürəm Roza xanımımızı gözəl bir sözlə, cümlə ilə. Eşq olsun, nə deyim valla. Nəyini məşğul olurdu mən səndə? Sən dedin fitri istedaddır. Mən nə fikirləşsən onunla? Bacarır nəsə? Döyüşə bilirdi. Lampa işlədik. Roza xanım, zarafat bir tərəfə. Dedi ki, biraz məşğul olsun, yaxşıdır ama... Gördün, nə qəşəm məşqimiş bu. Hə, təəssüflər. Biraz yerdə üzürdülər belə. Yox, həqiqətən. Zarafat edirəm, təəssüflər olsun, mən ayağımda problem olduğu üçün. Mən mütəmadi geçsəm, yəni bilirdim ki, əməliyyatın vaxtı 3 ay bundan sonrası da 1 həftə sonra olacaq. Amma doğrudan çox böyük zövq qaldım. Vaxt olmurdu. Vaxt da olmurdu, çox böyük zövq qaldım və sözün əsl mənasında arıqlamaq, formaya düşmək istəyən xanımlar varsa, peşəkar idmanında məşğul olmaq istəyən bəylər varsa da, mütləq Kobra yanına getirmən. Bir də ərin döymək istəyən. Yəni mən onun üçün örgənirdim, qaqa, prosesə Kobra başa çıxdı ki, yazıqdır yoldaşım.